Nergis, biz seninle. Sen derslerindeyiz, Nergis. Böyle çam ol. Salam değerli izleyici, biz Absalamovan əkibə prosesi keçirdik. Absalamovanın həbsə saxlanma müddətinin uzadılması ilə bağlı İttiham tərəfinin təqdimatına Xətai rayon məhkəməsində baxıldı və Xətai rayon məhkəməsi təqdimatı təmin edərək Nərgiz Absalamovanın həbs müddətinin uzadılması ilə bağlı qərar qəbul etdi və həbs müddəti 3 aya qədər uzadılaraq 29 may tarixinə qədər uzadıldı. Yəni hər zamanki kimi ittiham tərəfi öz mülahizələrinə əsaslanır ki, güya ki Nərgiz azadlıqda qaldığı zaman yəni istintaqın gedişatına maneələr yarada bilər, qaçıb gizlənə bilər və s. və ilaxır. Əlbəttə ki, biz bu mülahizələrin formal olduğunu məhkəmənin nəzərinə çatdırdıq və hər hansı bir fakta söykənmədiyini qeyd etdi. Amma buna baxmayaraq təəssüflər olsun ki, məhkəmə təqdimatı təmin etdi, vəsatət təmin etdi. Hansı mülahizələrlə günahlandırırlar. Qaçaqmalçılıq maddəsi ilə. İstintaq ümumiyyətlə niyə uzadılmalı idi onu? Yəni ittiham tərəfi bunu onunla əsaslandırır ki, sorğular göndərilib, yəni bank hesabları ilə bağlı vergi orqanına və s. və digər bu məsələdə təqsiri olan şəxslər güya ki müəyyən olunacaq, onlar dəvət olunacaq, üzləşmə keçiriləcək və s. və ilaxır bu tip şeylər. Bu Nərgizin işinin uzadılması ümumilikdə azıq işinin uzadılması deyə bilərsiniz. Nərgizə o zaman 3 ay 20 gün müddətində, yəni həbs qəti imkan tədbiri seçilməsindən bağlı müraciət olmuşdu, amma 3 ay seçilmişdi onun barəsində. Həbs yəqin ki, digər, yəni ki, bu işlə bağlı təqsirləndirilən şəxslərində də uzatma olacaq. Mən belə düşünürəm. Nərgiz məhkəmədə hər hansı bir ifadə verir? Bəli, Nərgiz ifadə verdi. Nərgiz özünü tamamilə təqsirsiz bilir və bu onun həbsə saxlanma məsələsində tamamilə yəni jurnalist fəaliyyəti ilə bağlı olduğunu qeyd elədi. Həbsin uzadılması tamamilə qanunsuz və əsaslı heç bir yəni ki, real fakta əsaslanmır və indi hal-hazırda məhkəmənin qərarını biz alandan sonra, yəni hal-hazırda əlimizdə qərar yoxdur, alandan sonra bizə daha dəqiq məlum olacaq ki, məhkəmə bunu qərarı necə əsaslandırdı. Yəni müdafiə etdiyiniz şəxsi ki, onu yaxşı nəticələnə bilərmi yoxsa yaxşı, əlbəttə ki, yaxşı nəticələnmir, çünki onun ən dəyərli olan azadlıq hüququ məhdudlaşdırılır. Ən dəyərli olan insan hüquqları, yəni konvensiyadan və milli qanunvericiliklə konstitusiyamızdan müəyyən olunmuş, təsbit olunmuş hüquqları köbrü formada pozulur. Keçin orada durun da. Siz burada dursanız mən onu axşama qədər, səhərə qədər dursam mən çıxartmayacağam. Gəl o tərəfdə dur. Burada ay xanım burada durun, burada gəlin bura. Burada durun. Nə çox təşəkkür. Gəl bura zəhmət. Burada durun, burada. Ay sağ ol. Ay xanım. Eşmisiniz siz hələ? Burada. Mən də işimi görürəm. Burada dur elə. Mən də işimi. Ay xanım burada dur elə. Sən nə deyirəm çıxan? Dur burada, sür buradan. Buradan bəri keçin. Ülvi, get burası. Şəklin qabağında durmasın, biz çəkəcəyik. Ülvi, Ülvi bəy, çox xahiş edirəm. Biraz kənarıdır. Biz heç nə eləmirik. Qızımızdır, bacılarıdır, yaxınlarıdır. Nərgiz, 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 Get.